Rusiyanın Leningrad vilayətinin Vsevoloj rayonunda 43 yaşlı Azərbaycan vətəndaşı güllələnib. Doğru Xəbər Azərbaycan 47 News RU-a istinadən xəbər verir ki, hadisə Nova Saratovka kəndində körpün altında baş verib. Cinayətkar hadisəni törətdikdən sonra ərazidən qaçıb. Həkimlərin bütün səylərinə baxmayaraq zərər çəkmişin həyatını xilas etmək mümkün olmayıb. İlkin məlumata görə mərhumun Rusiya ərazisində avqustun sonuna qədər yaşama icazəsi olub. Baş vermiş faktla bağlı araşdırma tədbirləri davam etdirilir.